İlk öncə xatırlatmaq yerinə düşər ki, bütün tədbirlərimizdə tədbiri açıq elan etməmişdən əvvəl Azərbaycan Respublikasının dövlətimini səsləndirilir. Daha sonra canımız Azərbaycanın uğrunda şəhid olan qəhrəmanlarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilir. İzləyicilərimizə bəhs edəcəyimiz bu tədbirdə isə gördüklərimiz bizi sarsıtdı. Badamdat qəsəbəsində yerləşən Pullman Oteldə Show Production 5 yaşını qeyd etdi. Ümid TV olaraq əməkdaşlarımız da həmin tədbirdə iştirak edirdi. Həmin tədbirdə bir çox media nümayəndələri, müğənnilər və idmançılar təşrif buyurmuşdu. Bu tədbirin digər tədbirlərdən fərqi ondaydı ki, tədbir yarıçılpaq vəziyyətdə geyinmiş modellərin səhnəyə daxil olması ilə başladı. Halbuki bütün Azərbaycan mediası həmin gün vətənimiz uğrunda canından keçmiş şəhidimiz, milli qəhrəman Mübariz İbrahimovun ad günü münasibəti ilə keçdiyi həyat yolundan danışırdı. 5 yaşını qeyd edən Show Production-ın başı isə yarıçılpaq modellərin mənzərəli nümayişlərinə elə qarışmışdı ki, şəhidlərimizin və həmin gün ad günü qeyd olunan şəhid milli qəhrəmanımızın əziz xatirəsini bir dəqiqəlik sükutla yad etmələri belə yadlarına düşmədi. Yarıçılpaq modellərin yarıçılpaq geyimləri ilə etdikləri nümayişlərdən sonra isə mükafatlandırma mərasimi keçirildi. Mükafata layiq görülənlər sırasında sevilən bəstəkar Sevinç Tofiq qızı da yer almışdı. Tədbirin sonunda Show Production-ın yadına düşən vətənpərvər bəstəkar Sevinç Tofiq qızının Azərbaycan bayrağı ilə səhnəyə çıxması ilə başlayan çıxışı ibrətamiz olaraq hər kəsə bu tarixin ən önəmli hadisəsini xatırlatdı. Xanım bəstəkar ilk olaraq musiqinin tam olaraq kəsilməsini xahiş etdi. Vətəndən ötəri canını qurban verən, xalqından ötəri canını qurban verən Mübariz İbrahimovun ad günüdür. Və mən istəyərəm ki, bugünkü gündə hamınız ayağa qalxıb onu bir dəqiqəlik sükutla yad edək. Bəstəkarın bu çıxışından sonra milli qəhrəmanımız şəhid Mübariz İbrahimovun ruhu tədbirin sonunda bir dəqiqəlik sükutla yad edildi. Daha sonra Aysu Əhmədovanın ifasında sözləri Baba Vəziroğluna, musiqisi Sevinç Tofiq qızına aid olan Can Qarabağ musiqisi ifa olundu. Fəridə Nizami qızı, Müqabil Hüseynov, Ümid TV.